Samuxda ölümlə nəticələnən ağır yol qazası baş verib. Hadisə rayonun mərkəzində qeydə alınıb. Çobanabadlı kəndindən Samux şəhəri istiqamətində hərəkətdə olan VAZ 2107 markalı minik avtomobil idarə etmədən çıxaraq yol kənarındakı dirəyə və hasara çırpılıb. Bir nəfərin həyatına son qoyan ağır yol nəqliyyat hadisəsi Samux şəhər ərazisində qeyd alınıb. Hərəkətdə olan VAZ 2107 markalı minik avtomobili idarə etmədən çıxaraq əvvəlcə işıq dirəyinə, daha sonra yol kənarındakı hasara çırpılıb. Qəzadan sonra geriyə bu görüntülər qalıb. Qəza nəticəsində sürücü 46 yaşlı Elmar Əskərov aldığı ağır xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. 53 yaşlı Behman Nəbiyev və 46 yaşlı Zaur Nəbiyev isə xəsarət alaraq xəstəxanaya yerləşdiriliblər. Onların müalicəsi Gəncədəki özəl xəstəxanaların birində davam etdirilir. Yaralılardan Zaur Nəbiyevin vəziyyətinin ağır olduğu bildirilir. Qeyd edək ki, qəzada ölən şəxs sabiq polis əməkdaşı olub. Samux rayon polis şöbəsinin serjantı olan Elmar Əskərov bir müddət əvvəl təqaüdə çıxıbmış. Məlumata görə qəzaya düşənlər nişan mərasiminə qaydırmış. Faktla bağlı araşdırma aparılır. Fuad Nazimoğlu, Aygün Carçeva, APTV Samux.